Milli Məclisin payız sesiyasının növbəti iclasının gündəliyinə daxil olan 12 məsələyə baxıldı. Əmək məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsinin müzakirəsi zamanı Millət Vəkili Əli Məsimli 18 oktyabr tarixinin mütləq qeyri-iş günü sayılmalı olduğunu vurguladı. Əgər müstəqillik günü dövlət bayramı səviyyəsində qeyd edilirsə, müstəqil burada da qeyd olunur, dəyərdirsə, müstəqilliyin bərpası da dəyərdir və burada biri dövlət bayramı səviyyəsində o birisi isə peşə bayramı səviyyəsində qəbul edilməsini məqbul hesab eləmədi. Millət vəkili Sabir Rüstəmxanlı da həmkarını bu məsələdə dəstəklədi. Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin sədri Əli Hüseynli isə həmkarlarından fərqli düşünür. Bugünə qədər də 18 oktyabr bayram kimi qeyd olurdu, dövlət bayramıdır. Və əlim, o peşə bayramını haradan fikirləşdiniz, mən başa düşə bilmədim. Peşə bayramı 18 oktyabr peşə bayramı kimi belə qəbul etmişsiniz indiyənə qədər. 18 oktyabrda, əvvəlki Respublika günü bayramıdır, dövlət bayramlarıdır. İndi də belədir. Bizim dəyişdirdiyimiz ancaq adıdır. Əgər siz düşünürsünüzsə ki, qeyri-iş gün məsələsini ora əlavə etməklə nəyisə gücləndirirsiniz, yanlış düşünürsünüz. Əhalinin sağlamlığının qorunması haqqında qanun layihəsinin müzakirəsi zamanı isə Qənirə Paşayeva baş verən negativ halların vətəndaşlarda icbari tibbi sığortaya olan inamı azaltdığını bildirdi. Bəzi problemlər baş qaldırıb və bu problemlər hamımızın dəstəklədiyimiz icbari tibbi sığorta sisteminə inama çox sarsıdıcı zərbə vura bilər. Söhbət ondan gedir ki, məsələn, mənim seçicim onun təcili şəkildə, yəni olacağı əməliyyat icbari tibbi sığortaya düşən əməliyyatdır. Amma xəstəyə deyirlər ki, bizim illik limitimiz dolub. Bu adamın diz qapağı əməliyyat olunmalıdır. Bu, oturub gözləyə bilməz ki, illik limit dolub, indi gözləsin neçə ay, ondan sonra limit açılanda bu əməliyyat olunmalıdır. Millət vəkilləri həmçinin gündəmdə olan cari məsələləri də müzakirə etdilər. Anar Abbasov, Anar Ağazadə, İTV Xəbər.